Ulutəpə qəsəbəsinin sakinləri illərdir yolsuzluq problemindən əziyyət çəkir. Qəsəbənin tək problemi bununla bitmir. Yolun bərbad vəziyyətdə olmasına görə ərazidə avtobusla işləmir. Dəfələrlə aidiyyəti qurumlara müraciət etsələr də dəyişən heç nə yoxdur. 15 ildir Sultəpədə yaşayırıq. Bu ya yuxarı Sultəpədir. Prezident Əliyev İlham Yıldız buya 3 milyon pul ayıb. Xocasənə, aşağı Sultəpəyə, yuxarı Sultəpəyə. Ancaq ki, yolun sağ üzü düzəlir, sol üzü düzəlmir. Bu yolda neçə dənə uşaq məktəbə gedir. Yağış yağanda palçıqdan çıxmaq olmur. Dəfələrlə bələdiyyəyə gedib müraciət eləmişik. Hardasa bir 30 nəfərin nə qədər yolla bağlı. Bizdə avtobus yoxdur. Hardasa 5-6 kilometr yolu körpə uşaqlarımız çinində sumka, bax bu palçığın içindən məktəbə gedir gəlir. Nə bizə marşrut açan var, nə yolumuzu düzəldən var. Bələdiyyə dəfələrlə müraciət elədiyimizə baxmayaraq, elə bu gün səhər sentyabrda, oktyabrda yubada gedirlər. Prezident bizə pul ayırıb. Yolumuzu düzəltməyə, bizə su çəkməyə, bütün problemimizi həll eləməyə prezident bizə pul ayırdığına baxmayaraq, həmin puldan bizə istifadə eləməyə imkan vermirlər. Biz öz hesabımıza suyumuzu çəkmişik, qazımızı çəkmişik, hər şəraitimizi özümüz düzəltmişik, yola da gücümüz çatmır. Bu yolu çəksin bu bələdiyyə, pulu yığa bilirlər. Bax, işıqdır öz pulumuzla çəkmişik, cimimizin pulu ilə. Qazdır öz cimimizin pulu ilə çəkmişik. Ondan sudur, kanalizasiyadır öz pulumuzla çəkmişik. Hamısını özümüz eləmişik. Heç olmasa bu avtobusa ayırsın, yolu çəksin, avtobus ayırsın bizə üçün. Ölürük. Sakinlər bildirir ki, yolun bu vəziyyətdə olmasına görə azyaşlılar məktəb və vaxtçaya da gedə bilmir. Eyni zamanda sakinlər əraziyə təcili tibbi yardımın da gələ bilmədiyini iddia edirlər. Skoya zəng eləyik, skoya gəlmir. Palçıq olduğuna görə düşük komaya gəlib çıxmış. Yaşaya bilmirik. Prezident Əliyev İlham yoldaşdan xahiş eləyən bir Azərbaycan qadını kimi, bir Azərbaycan vətəndaşı kimi, bir ana kimi, Mehriban xanımla bizim də yola bir səyancan çəksin. Bir aydığı bu pula, yolun sağ üzü çəkilir, sol ucuna baxan yoxdur. Bizə köməklik eləsin. Skora yoxdur, skora gərək hökumətə bunu eləsin, gəlsin. Mən tədbirli adamam, xəssə adamam, dərmanla yaşayan adamam. Mən burada nətər gedim, 10 metr aşağı gedim ki, iğnə vurdurum. Mən nəsə gizmi günə vurdurum. Mən ora aparıb gətirəndə... Bir sadə skor gəlincə uşaq xəstə canını tapsırdı. Skoru gəlib tapa bilmir. Hökməliyə çıxır, hökməli gəzir, sonra gəlir çıxınamaq olmur. Böyük adam özü düşə bilmir, uşaqlar düşə bilmir, xəstə adam düşə bilmir. Bir qonaq gələ bilmir, dağın başıdır, yollarımız yaman gündə, yağış yağdı, bura mümkündür düşmək. Sabah cəmatın həyətidir, qızım, cəmatın həyətidir. Sabah yolu tüsəlir, biz haradan gidərik, bizə yol versin, bizə maşın versin. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.